Ben Elçin Muradov. Ben Azerbaycan Respublikası'nın ressamlarından biri benim. Realist ressamım. Ben Azerbaycan Respublikası'nın Ressamlar İttifakı'ndan mektup veribilir. Abşeron rayon icra hakimiyeti başçısı Abdin Ferzeliyev'e təqdim edeyim. Bu mektubu da ben təqdim etmişim. 2022 yıl, bir yıl bundan qabaq, bir ildən də artıq müddət keçib. Mən rəssama emalatxana tikdirmək üçün yer ayrılsa. Mən bu binada yaşayıram. Bu binada binamın arxa tərəfində olan müdavisi yerini rəssamlar ittifaqına verilən göndəriş məktubu əsasında tapşırıq rayon icra hakimiyyətinin başçısı mən rəssama emalatxana tikdirmək üçün verməkdənsə kiməsə, kimlərisə pulla satıb, necə deyirək, gözü az olan Abdin Fərzəli bu yeri pulla satıb kimlərisə. Amma mənə emalatxana tikdirmək üçün verməkdənsə. İndi həmin yeri mənim üçün emalatxana tikdirmək üçün ayrılmalı yerdə 3 dənə binanın, yaşayış binası, 5 mərtəbəli binanın bazı şkafı var. Bazı işgahını da qanunsuz olaraq, bizim bildiyimizə görə qanunsuz olaraq gəliblər. İkinci yerinə düşən yerdə olduğuna görə qazları kəsiblər. İndi qaz işgahını da kəsib çıxardıb qoyurlar cəmaatın getdikləri bu yerə. Cəmaatın ayağının altına qoymaq istəyirlər. Komşu Akif müəllim, binanın sakini. Bəli, tamamilə Elçin müəllim çox düzgün buyurur. Buranın, demək, üç binanın qazı kəsilib və bu şit qoyulur peşəqoda, piyada gəlinən zahmatın peşəqoduna. Qeyri-qanuni olaraq, indi kiməsə satırıb bilmirəm, yəqin indi o aydınlaşdırırlar. Tamamilə qeyri-qanuni əsasız burada. İcra hakimi tərəfindən, nədir işlə bilmirəm indi kimə satırıb, yəqin o aydınlaşdırırlar. Tamamilə yol verilməzdir. Bütün binanın sakinləri qalxıb ayağa. Bu məsələ tamamilə öz əksini tapmalıdır. Yəni, tərpənməlidir yerində. Bəli, yəqin ki, buradan əlbəttə, qəti şəkildə binanın sakinləri, əlbəttə, hamısı etiraz edir. Məsələ tikintidir, burada Mənə xırdalan, bələdiyyəsi şəxsən yazılı surətdə cavab verib ki, bu birdancı yeri pul verib ala bilərsən, pulla satılır, Hərraz yolu ilə satılır, yəni Hərraz yolu ilə, ad qoyurlar Hərraz yolu, şəxsən göstərib yazılı surətdə ki, pulu verib ala bilərsən. Burada tikiliş aparılmanın qəti əleyhinəyi. Tamamilə. Hər hansı bir tikinti aparılmanın qəti əleyhinəyi. Çünki o binada nəfəs almaq olmur. Birinci mərtəbələrə hava gəlmir. Bu sonra bu binaların kanalizasiyası bizim podvala axır. Burada tikinti aparılmanın qəti əleyhinəyi. Daha sonra. Budur. Əsasla bu qaz işlərini kəsirlər. Çıxarda parəsə qoyacaqlar. Yəqin ki, bir kim hazırlanır. Qoydular. Onlar öz işlərindən. Mən bir rəssam kimi emalatxana tikdirmək üçün Abşeron rayon icra hakimiyyətinin acgöz icra hakimiyyəti başçısı Abdin Fərzəli təkrar eləyirəm, acgöz harada bir yer, bir metr yer görürsə oranda satır, tikinti işləri aparır. Qanunsuz, sənədsiz. Bu yerdə qanunsuz olaraq kiməsə pulla satıb. Amma mən rəssama emalatxana tikdirmək üçün vermək istəmir bu yeri mənə. Bu da mənim rəssam kimi rəsiqəm. Rəssamlar İttifaqının üzvü olan rəsiqəm. Mən Abdin Fərzəliyev kimi falşivo adam ola bilmərəm. Sənədi göstərirəm. Abdin Fərzəliyev saxtakardır. Rüşvətxordur, gözü azdır, az gözdür, qanunsuz, sənədsiz tikintilər aparır Abşeron rayonunda. Qanunsuz, sənədsiz aparılan tikintilərin biri də buradadır. Abdin Fərzəli bu birdancı yerində göz dikir. Bu qəti qoymaq olmaz, qəti qoymaq olmaz, çünki hava kəsiləcək, bütün birinci mərtəbələr olan, bəli, söz saxlayın, səhər binada hələlik bu qədər.